Hayatında ne baş verir? Hayatımda hiç ne baş verir? Ameliyat niye gözelleşir? Ne baş vermir de o neredeyse o belli olmadı. Ama biraz gözüme el gezdirmişim. Aha. Ben yok da yani iki hekimler gezdirmişim deyince biraz yaxşı çıkmır. Ama ki ameliyatım meyli gelir yaxşı alınır. Özünüzü necə hiss edirsiniz? Özümü gözəl, super, qəşəng. Bəzi bir o adam özünə kompleks elədiyi şeylər yoxdur üzümdə. 10 il cavanlaşmışsınız. Doğrudan. 15 il, bəlkə də. Hazır. Mənzurə xanımı sən yaxından, yaxınınca da başına görmüşdün? El məclisində görmüşdün. Görmüşdün? Ha. Çox gözəldi, həmişə kimi. Çox, Mənzurə xanım həmişə gözəl olub. Amma bunu belə də saxlamaq, belə... Ve Mənzurə Musayevanın hayatında ne değişti? Hala değişmiyor. Miri, Miri, Miri ile duet oxudu. Yok, Miri dueti var idi da. Teze duetler ne var? Teze duetlerimiz var ama hala bugün hazır değil. Mənzurə xanım, doğru hayatınıza özünüzü necə bir xanım kimi, necə xoşbəxt hissedirsiniz indi? Valla, mən nə bilim, mən xoşbəxtim zaten. Her halda, karşı tərəf, eks cinsin nümayəndələri sizə hansısa komplimentlərdə və yaxud da ki, gözəl sözlərdə... Neyse onlardan vazgeçirəm, çox deyirlər. Ama işidirsiniz de, ha? Mən vazgeçirəm. Niyə? Söz boşdur. Nə bilim, nəsə elə bilirəm ki, söz boşdur. Boşdur. Hə, mənə sözə, elə gəlir. Yəni, mənə deyirlər, bəlkəm... Bir şans verir belə. Bəlkəm yaxşı olar, amma mən heç kimi yaxın buraxmıram. Bir kişi əgər danışırsa çox. Nə bilim. Mən də nə bilim. Nə bilim. Heç inamam yoxdur da mənə elə gəlir. Mən düşünürəm ki, sizə olan etiraf məsəl üçün də bundan sonra bir sənət ki, evləriniz var, maşınlarınız var, var dövlət, yəni maddi durumunuz yerindədir, sizin ehtiyacınız yoxdur heç nə. Amma təbii ki, yanınızda elə bir insan olmalı ki, həyatınızı, ömrünüzü paylaşacaq bir ömür gün yoldaşı, həyat yoldaşı, dost. Etibarlı bir insan. Etibarlı bir insan. Amma mən inanmıram ki, belə deyək də, belə maddi durumu, necə olmalıdır o insanın maddi durumu? Orta. Orta? Deyirsən, laf belə olsun. Yo, mən işə demirəm. Məsələn də. Yo, yəni belə istəmirəm heç vabşi. Heç istəmirəm. Maddi, özünü saxlaya bilsin, dolandıra bilsin. Məndən narahat olmasın. Bəs nə olmalıdır? Hansı keyfiyyətlər daşımalıdır? Keyf təbii ki, deyir, sadiq olmalıdır, düz olmalıdır. Mən bir dənə nə inirsən ilə düz ol. Mənə düz danış, yalanını tutmalı deyiləm. Bir dəfə yalan tutsa sizə... Yalan danışdı. Bir dəfə oldu, bitcə. Getdi də, getdi də. Bir ömür boyu o insana zəhləm gedər elə belə. Yalan danışmaq nəyə lazım deyil. Ölürsən, düzünü öl də. Düz demirəm. Ölmək lazımdır bu həyatda, hamımız öləcəyik. Amma düzünə ölmək hamıdan yaxşıdır. Bax, iş budur. Xoşuva gəlir, gəlsin. Gəlmir, sağ ol. Ümumiyyətlə, ehtiyacınız varmı ömür gün yoldaşına? Heç kimə ehtiyacım yoxdur. Yəni, lazımdır... Qəşəng öz həyatımı sürürəm. Nə lazımdır mənə? Dolana bilirəm. Xalq biraz... Sevir məni. Mənə bir dənə o lazımdır. Mənə başqa bu dünyada heç nə lazım deyil. Qızım var, balaca çıplı, nəvəm var. Allah qafasın, Allah qorusun. Nə lazımdır adamı? Qardaş var, bacı var, anam var. Dar günümdə kömək olurlar. Məsələn, bir nəsə çatmayanda, ya səhhətimdə bir problem olanda. Amma siz həmişə səmimi bir insan olmasınız da. Mən sizin bu səmiyyətinizdən istifadə etmək istəmirəm, əstəxrola. İstəməsəz cavab vermərsiniz. Qəlbinizdə, belə deyək də, nəzərinizdə, son dönəmdə, son illər ərzində deyim, son dönəm tam yox. Elə bir insan olub ki, sizə, məsələn, ömrünü sizinlə paylaşmağı təklif etsəydi, inkar etməzdiniz. Olub mu belə bir sizin xəyalınızda, ruhunuzda? Demirəm, çox olub, amma mən ona şans verməmişəm. Həlbəttə olsa, niyə? Yox, sizə amma itiraf eləməyib. Sizə itiraf eləməyib. Hə, eləməyib. Yo, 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 sizə heç nə deməyib. Amma siz nəzərdiniz, belə bir insan olsaydı, olub belə bir adam. Yox. Yox hələ, aydın da.